Xarici turistlər ölkəmizin səfalı yerlərini görməyə can atır, yerli əhali xarici ölkələrə səyahət etməyə üstün tutur. Daxili turizmin inkişafı ilə bağlı müxtəlif addımlar atılsa da, bu yerli turistləri hələ ki qane etmir. Xarici və yerli turistləri cəlb etmək, marağını daha da artırmaq üçün hansı addımların atılmasına ehtiyac var? Sıradakı reportajımız bu məsələdədir. Bu ildə Azərbaycana gələn turistlərin sayı gedənlərin sayından az olub. Yerli turistlər daha çox daxildə yox, xarici ölkələrdə istirahətə üstünlük verirlər. Buna səbəb kimi isə daxildə qiymətlərin baho olması göstərilir. Məsələn, ölkə daxilində 3 ulduzlu istirahət mərkəzlərində 1 həftəlik istirahətin qiyməti 500 manatdan bahadır. Bura isə yemək və yol xərcləri daxil deyil. Bəzilərində yalnız səhər yeməyi bura daxil edilir. Bunu da nəzərə almaq lazımdır ki, turizm bölgələrində ərzaq və digər gündəlik tələbat malları minimum 2 dəfə baha qiymətə satılır. Yəni bir turist istirahət etdiyi oteldə yemək yeyərsə, bu ona baha başa gələcək. Bu il istirahətimizi elə Azərbaycanda fikirləşirik, bölgələrimizdə qiymətləri bir az araşdırdıqdan sonra məlum olur ki, xarici ölkələrdə istirahət etmək daha yaxşı olar. Belə deyək, yəni onun üçün də aviya bilet var, orada başqa-başqa digər xərclər var. O daha ucuz başa gəlir. Burda elədiyimiz istirahətə baxanda. Burda çox bahadır. Qiymətlər dedikcə bahadır. Yerli turistlər qiymətlərin daha münasib olduğunu əsas gətirərək daha çox qonşu ölkələri üst tuturlar. Onlar hesab edir ki, yerli turizm mərkəzlərində bir həftəlik istirahət üçün xərclədikləri vəsaitlə Rusiya, Türkiyə və Gürcüstanın nüfuzlu turizm mərkəzlərində azı 2 həftə dincəlməyə olarlar. Halbuki ölkə daxilində xidmətin səviyyəsini artırmaq və qiymətlərdə müəyyən qədər endirim etməklə həmin turistləri ölkə daxilində saxlamaq olar. Bu həm də onların xərcləyəcəyi vəsaitin ölkə daxilində qalması deməkdir ekspertlər qiymətlərin baho olmasını turizm sahəsində rəqabətin zəif olması ilə izah edirlər. 700-ə yaxın yerləşdirmə yeri otellər mövcuddur ümumiyyətlə Azərbaycan üzrə. Bu ölkə üzrə o qədər böyük göstərici deyil. Biz bir bölgəyə səfər etdiyimiz, istirahət etdiyimiz zaman çox çeşiddə əyləncələr və yaxud da çox çeşiddə istifadə edə biləcəyimiz restoranlar və yaxud da qala biləcəyimiz, istirahət edə biləcəyimiz otellər yoxdur. Təbii ki, tələbat artdıqca bu qiymətə də təsir göstərir. Ötən ilin yekunları göstərir ki, pandemiya ötən ildə turizm sektorunun inkişafına mane olub. Baxmayaraq ki, turizm neftdən sonra Azərbaycanın ən çox valyuta gətirən sektoru hesab olunur. Ekspertlər hesab edir ki, bu baxımdan quru sərhədlərin açılması məqsədə uyğun olardı. Bu birbaşa ölkəyə gələn turistlərin sayına da təsir göstərəcək. Quru sərhədlərin açılmaması səbəbindən Bu il ə, Azərbaycan turizmi üçün çox əlverişli ə, ə, səbəblərdən biri də o olacaq ki, öz ə, bölgələrimizdə, öz ə, turizm məhsullarımızdan istifadə edə biləcəklər. Bəs ümumiyyətlə ölkəmizə əsasən hansı ölkələrdən turist gəlir və onlar daha çox hansı istiqamətlərə üstünlük verirlər? İlin əvvəlinə etibarən postpandemiya dövrü üçün ölkə turizmi sürətlə bərpa olunmağa başlayıb. Ən çox Türkiyədən, Rusiyadan, İran, Səcər Ərbistanı, Gürcüstan, Birləşmiş Ərəb Əmliyə, Pakistan, Hindistan və digər ölkələrdən ölkəmizə üst tutublar. Paytaq Bakı ilə yanaşı Quba-Qusar, Qəbələ, Şəki, Göy Göl və Lədik bölgələri xüsusi aktuallıq kəsb edir. Beləliklə ölkədə istirahətin bahalı olduğunu əsas gətirən Azərbaycanlılar qonşu ölkələri üst tutur. Halbuki vəziyyət əksinə də, də dəyişmək olar. Xidmət səviyyəsini artırmaq və qiymətləri də müəyyən qədər endirim etməklə yerli turistləri ölkə daxilində saxlamaq olar. Bu həm də turizmə xərclənən milyonlarla vəsaitin ölkə daxilində qalması deməkdir. Aytəçbabayeva, Ülkərəliyeva, Cavidan İlhamoğlu, Məleyinqlablı, ATV xəbər.